Balın qaymağını tutur. O da elə bilir. Qaymağı. Balın qaymağı. Bu baldan xeyirli bir şeydir balın qaymağı. Bir də bu qaymaqdan süzülən həmin bal bu daha xeyirli. Ne güzel bu durumda. Gidek kalın da giyin. Ağzlar ağzlar dur. Thank you.
olsun. Ama suyu koy değil mi? Şey götür ya, tuzu üstüne koy, olur. Thank you.
Dostlar, artıq 15 gün keçib, turşularımız hazırdır. Bu qırmızı biberdən belini bağlamışıq, o turşudur. Dostlar, həqiqətən də dadı da gözəldir. Bir dənəsini də bundan kəsim. Dostlar, artıq peynir görürsünüz ki, qutarıb, çox az qalıb içərisində. Deyirlər ki, belə deşikir eləyəndə peynir yumuşaq olur. Onu sizə göstərmək istəyirəm. Dostlar, peynirin deşikli olması nə maya artıq vurmaqdandır, nə maya az vurmaqdan, nə istidən, nə soyuqdandır. Peynirin mən deşikli olmasını özüm istədim. Ona görə üzərinə daş qoymadım. Yəni, aralarında boşluq qaldı. Baxın. Belə peynirlərin dadı daha çox xoş gəlir. Həqiqətən də dadına söz ola bilməz. Dəyərli izləyicilər, kanalımıza abunə olmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə hələlik.